Fransa'da yaşayan Azerbaycanlı idmancı Zelimxan İbrahimov koronavirusa yoluxaraq ölüb. Bir qaz Baku WS'ye istinadən xəbər verir ki, bu barədə Ukraynadakı Qafqaz Xalqları Kongresinin rəhbəri Paşa Məmmədov məlumat yayıb. O, koronavirusa yoluxan yaxın dostunun komaya düşərək vəfat etdiyini yazıb. Bugün Paris'te hospitalda dostum, yaxınım, Zəlimxan qardaşım koronavirustan komaya düşərək vəfat etdi. Söz tapa bilmirəm. Allah'ın qədər qismətinə üsyan edə bilmərəm. Lakin bu cür itki ilə barışmaq çox çətindir. Zəlimxan cəsarətli və mərd qardaş idi. Xarici xüsusi təyinatlar təlimlərində uğurlar qazanmış idmançı idi. Lakin virus onu bizdən aldı. Yerin cənnətlik olsun, canım qardaşım. Allah rəhmət eləsin. Özünüzü və yaxınlarınızı qoruyun.